salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Salam əleyküm, qardaş, salam. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Hal-hazırda biz, demək, Xudatdır bura, Xudatda biz Üzünabrana gedən körpünün üstündəyik. Hə, bax belə əziz tamaşaçılar, bura da bugün gəlmişik, gözəl məsələlərdən birini çəkək, sizə təqdim eləyək. Sözsüz ki, biz hər dəfə bir-birindən gözəl məsələləri çəkirik, sizə təqdim edirik. Bugün də bax, belə bir deyim var, sadəcə olaraq mən bilmirəm onu nəyə görə deyirlər. İstəyirəm elə bax, onu çəkib dəqiqləşdirim ki, görüm nəyə görə bax, bu məsəli, bu sözü deyirlər, bu qatarda deyəsən deyanda. Hə, bax, belə bir deyim var, diqqətlə qulaq asın. Deyir, qarpızı yediyi bəs deyil, hələ bir tumun da çıtlayır. Yəni, mən özüm heç vaxt görməmişəm kimsə qarpızın tumun çıtlasın, amma deyim belədir, bax, belə bir söz var ki, deyirlər ki, qarpızı yediyi bəs deyil, hələ bir tumun da çıtlayır. Mən bilirəm ki, bu yolda, bu istiqamətdə, Üzünabrana gedən yolda bir-birindən, yəni, ləzzətli qarpızlar var. Yəni, yolun qırağında satırlar qarpızlar. Elə, indi gedirəm ora, bunu, orada bir qarpız alın, bir onu yeyim, tumun çıtlayım, görün bu çıtla, bax, mümkündür yoxsa yox. Ən əsası, bunu nəyə görə dediklərini biz verilişimizin sonunda biləcəyik. Diqqətiniz bizdə olsun. Mən gedirdim, amma qayıtdım yolda nəyə görə? Qatar da artıq köndələn gedir. Bayaq belə gedirdi, indi dala qayıdır. İndi bax, orada qatarı idarə eləyənləri biz görəcəyik. Niyə dala gedirsən? Dala gedirsən? Yaxşı yox! Deyir, yolçu yolunda gərək, o geçsinlər, biz də gedə işimizi görək. Necəsən? Adın nə idi? Bəxtiyar. Bəxtiyar, deyirlər ki, qarpızı yediyi bəs deyil, hələ bir tumun da çıtlayır. Eşitdin sən o sözü? Yox, birinci dəfə deyirsən. Və sənin fikrincə, bax, birinci dəfə deyirsən, bu fikirləşəndə məntiq nə? Bu nəyə görə deyiblər? Bilmən, çatmam. Başa düşmədin sənə. Bilən bir ağsaqqallardan soruşu bək, gəl bura Ruslan. Daha gəl buraya qaçma. Hara qaçırsan? Hara qaçırsan? Gör nə deyirəm, gör nə deyirəm, gör nə deyirəm. Ay Allah, əlim qaldı. Gəl buraya, gör nə deyirəm. Şimdi bir dənə söz deyim, sən gedirəm. Deyirlər ki, yaxşıda qulaq as, onu da uzaqdan deyirəm. Gözümü yumuq deyirəm, səhə görmürəm, gözümü yummuşam. Deyirlər ki, qarpısı yediyi bəs deyil, hələ bir tumun da çıtlayır. Eşitmi siz onu? Hə? Deyir ki, qarpızı yediyi bəs deyil. Ay, nə olsun üst başda, işdə sən də. Deyirlər ki, o qarpızı yediyi bəs deyil, hələ bir tumun da çıtlayır. Eşitmi siz? Ola bilər. Nə aparırsınız, hara gedirsiniz? Dənizi yersiniz, çinməyə. Qarpız almışsınız? Yoldan alaqsınız. Yaxşı, bax, belə bir məsəl var, deyirlər ki, qarpızı yediyi bəs deyil, hələ bir tumun da çıtlayır. Eşitmi siz? O nəyə görə deyirlər? Bilmirsən? Bizə lazım olan bir şeyi biz buradan tapa biləcəyik. Gəl, Ruslan, gəl. Salam, əleyküm. Necəsiniz? Yorulmayasınız, işimiz irəli. Xeyirli olsun, bazar olsun deyirlər də, hə? Gəlmək olar da, üzü bu tərəfə. Ya Allah, daha gəlmişsiniz də deyir, necəsiniz? Sizə bir dənə sual vermək istəyir. Birinci adınız nə idi, kişi? Adım Elman. Elman, sizin inşallah. Mənim adım Vəfadır. Rəyal. Rəyal. Çoxdan da ümumiyyətlə qarpız satırsınız bu işlə məşğulunuz, yoxsa siz satan deyirsiniz? Yox, çoxdan deyir. Təzəlicədir. Bax, belə bir deyim var, bəlkə siz eşitmiş olarsınız, deyirlər ki, qarpızı yediyi bəs deyil, hələ bir tumun da çıtlayır. Eşitmişsiniz onu? Eşitməmişsiniz. Siz necə eşitmişsiniz? Bu oranın eşitmişəm. Bu oranı eşitmişəm. Yox, bax, belə bir deyim var, yəni eşitməmişsə mən deyim də. Deyirlər ki, qarpısı yediyi bəs deyil, hələ bir tumun da çıtlayır. İndi bax, bugün biz bunu çəkib təqdim eləmək istəyirik ki, görək nəyə görə bunu deyirlər də, nəyə görə? Siz fikirlisə nəyə görə deyirlər kişi? Əhzək gəldi daha ya. Studiyamıza zəng var. Kimisə görmüsən, qarpısı yiyənləsə tumun çıtlasın. Yox. Sən görmüsən? Görmüş. Aha, görüb. Harada görmüsən? Nədə, bizim rayonda. Hansı rayonda? Sabrabad. Sabrabaddan gəl bu qarpızlar. Ha, lab yaxşı. Yəni, üzü belə yenə də var da qarpız satılan yerə. Oldu, hələlik sağ olun, görüşər inşallah. İşimiz uğurlu olsun, mən gedim, hə, verişdə baxarsınız. Görərsiniz, nəyə görə bunu deyirlər. O nəyə görə deyirlər ki, qarpızı yediyi bəs deyil, hələ bir tumun da çıtlayır? Allah, yalan deyərəm. Yalan deməyin də, düz deyin. Bilmirəm ama, bilmədim ki, nəsə. Bilirsən sən? O bilər, o çox. Onlar bilirlər. Yaxşı, biz baba elə gedirik, hələ yavaş-yavaş. Salam, əleyküm. Necəsiniz? Aşır gördük inşallah.
Ay, gözəl yox. Deyirlər ki, qarpızı yediyi bəs deyil, hələ bir tumun da çıxdı. Eşitmisən? Eşitməmişəm, yox. Siz eşitmisiniz? Və kim eşitib, görəsən bunu? Və elə bir adam görmüşsünüz ki, qarpızı yiyən nəsə tumun çıxdasın? Yox. Görməm, siz də görməmişsiniz. Yaxşı, sizə uğurlar. Görüşər inşallah. Gedək bir adam axtaraq görək hələ. Qardaş, vəziyyət necədir? Adın nə idi? Elvindir. Elvin, çoxdan qarpı satsan? Çoxdan satsan qarpı? Qarpısın tumunu çıtlayan adam görmüsən? Kimi? Qurudub çıtlayırlar, onun vaxtı var da. Qurudub çıtlayırlar onu? Yəni belə... Yaş olma. Adın nə idi? Adın Salih. Sağ ol, sağ ol. Sənin adın nədir? Mənim adım Şəhmərdan. Qulluq sahibi oldu. Orada. Bir dənə qulluğum var, bəli. Amma bir dənə sual verəcəm, ona cavab lazımdır mənə. Lazımdır, buyur. Eşitmisən, görmüsən kimsə qarpısın tumu çıtlasın? Valla, görməmişəm, amma mən çıtlayaram sənə görə, problem yox. Onda gəl sən mənə getdik. Gəl sən mənə gedək, qarpız tumu çıtlamağa. Gəl, gəl deyirəm. Gəl deyirəm, getdik. Elə burada çıtlayaq. Salam eləyəcəm. Qarpız! Mən elə bildim, bunlar başqa şeydir. Necəsən, qardaş? Nə var, nə yox? Vəziyyət necədir? Siz eşitmişsiniz, qoy məsələ də sənə deyim, deyirlər ki, qarpızın özünü... Atalar sözüdür. Ay, sağ ol, deyirlər ki, deyir ki, qarpızın özünü... Salam eləkim. Deyir, qarpızın özünü yediyi bəs deyil, hələ bir tumun da çıtlayır. Qarpız alan pul yoxdur axı. Pul yoxdur, yaxşı, onu da gəl belə eləyək də. Bura kimindir? Sizindir? Laf yaxşı. Bir dənə, balaca bir dənə qarpız. Neçədir kilosu? Kilosu neçədir? Kilosu 25 qəpik. 25 qəpik, bahadır amma heç olmaz. Çək bir dənəsini. Balaca, balaca qarpız. Nətər balaca yoxdur? Özüm bilərsən. Bunu bir dənə doğru görüm. Dilim dilim elə, ha. Qabımız artıq tullanılı yıxıldım, ha. Ay, neyiniyim, görsə tullanamıram da. Tullanamıram da, mən neyiniyim. Görürsən, axtarım, mən cavabım. Nə bölünür ama? Sən payıqı ona gəl. Belə tutaq ki, aşmasın da belə. Aha, indi bax o gül kimi açılmalıdır bu. Gül kimi. Vay, vava bax belə. Əla. Mən bir dənə bunu götürüm özümə. Zəhmət olmasa qardaşlar, gəl, bax, əsas sənsən, əsas Salih müəllimdir. Gəlin, zəhmət olun, gəlin götürün, götürün, mən qarpız götürün, hədi, gəlin. Gəlin, gəlin, götürün, hələ bir dilim götürün zəhmət olun. Hədi, götürün, götürün. Hal aldın, yiyin. Qarpız yedik də, düzdür. Görmüşsünüz nə baxsa, indi baba qardaş deyir ki, çıtlayacam, mən də çıtlayacam bunu. Deyir, qarpızı yediyi bəs deyil, hələ bir tumun da çıtlayır. İndi bunu necə çıtlayır daha ki? Ana, bunu birini qorumaq lazımdır, yaxşı qəşəng. Qurudub? Nədə? Qurudub çıtlayırlar. Ani? Lan, belə çıtlamaq olmaz axı qarpızı. Ana, bana gəl, mən qurudub. Qarpızın içində heç nə yoxdur. Deyə, baxa, çıx da. Aç, bunun içində heç nə çıxmır. Nəyə çıxmır ki? Məndə çıxmır, səndə çıxmır. Sən daha qalasın, mənə inirdin ki? Vur, lan. Gel, bir basın. Bax. Qarpızı yedik. Tumundan çıxdadıq. Deyirlər ki, qarpızı yedik, bəs deyil, hələ bir tumun da çıxdayır. Bunu mənim fikrimcə bax, buna görə deyirlər ki, o insanlar məsəl üçün elə adam var ki, pul verib alır, qarpısı yeyir, deyir, o bir məsəl var, deyir ki, pul vermişəm, buna hayıfdır, qoy tumunu da çıxdayım. Göz doymur da, oldu. Çıxsa da yiyəcəm. Gözdən çıxsa da yiyəcəm. Yəni ki, o
göz doymur, yoksa necə çiçəyir? O ləzilər deyib, deyib soğanı alıb pul verir. Pul verib, dəyək. Ya, pul verəndən sonra elə bir almadı, gətirib başqa yeməyə, deyib ayaqa gözlər çıxsa da yiyəcək. Ha, yəni ümumiyyətlə, yəni hamı razılaşır ki, yəni bunu kimsə pul verib alıb, deyir qoy pulum hədər getməsin, qoy elə bu tumunu da yeyim, yəni ki, bu qarpısı yedi, bəs elə bir tumunu da üstləyir. Elədir, elə olur. Bəli, bəli. Yəni elə olur, yoxsa yox? Yəni, hamı deyir, elə olur. Mən sizin hər birinizə təşəkkür edirəm. Bax, belə istəməşəşək, gəldik Xudata. Xudatda sağ olsun cəmaat ki, bizə bu məsələ çəkibsə təqdim eləməkdə köməkini göstərdilər. Gəldik Xudatda bu məsələ çəkibsə təqdim elədik ki, nəyə görə deyirlər ki, qarpısı yedik, bəs deyil, hələ bir tumun da çıxdırır. Bugün bu qədər növbəti verişlərimizi mütləq izləyir. Hələlik. Bir daha salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Biz gəlmişik hal-hazırda, haradayıq? Hal-hazırda Tovuzda, Tovuz şəhərində Turşsu deyilən bir yer var. Buradan bax, görürsünüz, bax, orada uşaqlar hal-hazırda Turşsu doldururlar. Biz də gəlmişik, bax, buradan Turşsu həm içək, həm də buraları çəkək sizə təqdim eləyək, əziz tamaşaçılar. Ruslan, sən də yaxın gəl. Qardaş, adınız necə oldu? Vahid. Vahid. Vahid, bu nədir, bax, oradan nə qaynayır? Bu necə, niyə turşusudur bu? Bunun tərkibi zadı bilirsiniz, yoxsa? Biz ağlımız kəsəndən elə bu suyu belə görmüşük. İndi biraz düzəliş veriblər, yəni bu qayanın içindən qaynayırdı. Bir stəkən içmək hava sinəndə mümkün deyil. Yəni çox bir təbii, qazlı... qazlı su da bu? Hə? Bəli, qazlı, dərman kimi də istifadə edənlər var. O daşların rəngi niyə bayraq qırmızım tıvalı? Dəmir tərkibi, mütəxəssislərin dediyinə görə dəmir tərkibi çox. Suyun dəmir tərkibi. Laf yaxşı, laf yaxşı. Bax belə əsəməşəşçilər, biz gəldik hal-hazırda, özünüz də görürsünüz ki, Tovuzdayıq. Amma Tovuza gəlməkdə bir məqsədimiz var. Bilirik ki, Tovuzda aşıqlar da çoxdur. Diqqət nə indi, qulaq asın, bir stəkən su içim, ondan sonra deyəcəm, bugün nəyə çəkib sizə təqdim edirik, bir stəkən olar su. Ay, sağ olay, qardaş. Biz bugün burada nəyə çəkirik? Deyirlər ki, belə bir deyim var, deyirlər ki, aşığın sözü qutaranda neynim neynim deyər. Və bildiyimizə görə, bu Tovuzda da aşıqlar çoxdur. Eşitmişsiniz o sözü, qardaş? Deyirlər, aşığın sözü qutaranda neynim neynim deyər. Eşitməmsiniz? Eşitməmsiniz, onu niyə deyirlər ki? Neynim qafiyə gələnə kimi, yeni qafiyə gələnə kimi. Əlbəttə. Beynə nəsə gələnə kimi. Əlbəttə, şəhələ. İcazə versən, məncə bunu dəqiqləşdirəyim. Əlbəttə, çox sağ olun. Bab elə, bilirik ki, burada bulaqlar da çoxdur, həddindən artıq çox mükəmməl bir yerdir. Yəni, istirahat üçün elə bax, bu Tovuza da gəlmək məsləhətdir. Gəlib bu gözəl, səfalı yerdə istirahat edə bilərsiniz. Və burada bulaqlarda deyilənlərə görə hər kəs istirahat edir deyə, aşıqlar da çox olur. Aşıqlar da insanların dincəlməsini bir növ təmin edirlər. Və o aşıqları istəyirəm, gedim tapım, görüm nəyə görə deyirlər ki, aşığın sözü qutaranda neynim neynim deyir. Ona görə diqqətiniz bizdə olsun. Bax, belə əsləməşəşlər, bu bizə lazım olan məkanlardan əslində biridir. Daha doğrusu, burada deyirlər ki, hər yerdə var aşıqlar. Biz sadəcə olaraq bir, burada istirahat zonalarıdır. Yəni, hər kəs gəl burada istirahat edir, burada nə yazılıb? Qızıl gül. Bir də bura bax, Rusa. Qızıl xidmət, gül qiymət. Söhbətə bax. Çökəlib maşa, gedən də və arıq idi bu. Bir də çökəlib, bəli. O, mənə kim qardaş? Necəsiz? Sağ olun, sağ olun. Vəziyyətimiz keyfi, biz sağlıqız. Sağ olun, Barış. İşte güzel necədir? Adınız necə oldu? Mənim adım Xan Oğlandı. Xan Oğlan. Aa, burada bir dənə saz var. Hə, sazımız var. Bu kimisə sizin öz sazınızdır, yoxsa? Öz sazımızdır, bəli. Bax, ümumiyyətlə deyirlər, buralarda aşıq olur, yəni bar ümumiyyətlər. Aşıqlar var, oturublar, beçikdə. Var, var. İndi bana, məlim, sizə bir sual verəcəm, zəhmət olmasa bir, görüm, siz onu eşitmişsiniz. Deyirlər ki, aşığın sözü qutaranda neynim neynim deyir. Əli o, dədə-babadan qalıb, dədə-babadan qalıb. Hə, şəhə, şəhə. Burada elə bir aşıqlar görmüşsün ki, neynim, neynim desin. Yox, oxuyurlar da, indi bəri, söz çatməndə nə deməlidir, qadan alın, dərdin alın belə. Ay qadan alın, ay dərdin alın. Yəni, özümüz görmüşsünüz də. Çox görmüşüm, bizdə aşıqlar çoxdur, oturuqlar mı? Yaxşı, mən bir yaxın açaram. Ya,
inşallah, həmişə istirahətə, həmişə istirahətə. Necəsiz? İşiniz, gücünüz? Adınız necə oldu? Rəşad. Rəşad. Sizin? Anar. Zavir. Ziya. Lab yaxşı. Burada nə edirsiniz ümumiyyətlə? İstirahət edirsiniz. İstirahət edirsiniz. Ya, suala baxın, burada nə edirsiniz? Yəni, həmişə buralarda istirahət edirsiniz. Hava isti oldu buralarda. Buralar isti olmur, hə? Mən özüm də görürəm ki, Hal-hazırda doğrudan çox sərindir, soyuqdur. Demə, deyirlər ki, aşığın sözü qutaranda neynim, neynim deyər. Eşitmişsiniz o məsələyi? Onu kimi işitib, sizə düzgün eşitmiş, qardaş. Niyə ki? O neynim, neynim sözü dağların aşıqlarına düşmür. Yəni, burada heç kim, yəni sizə eşitməmsiniz ki, neynim, neynim deyir. Olmaz, var, var, dedilər aşağıda, var, haradasın, gel tapacaq. Bayaq gəliflər, gec, biraz onlara qulağa sözün qiyməti. Özüm qiymət verim. Yəni sizin üçün bizə heç bir neynim neynim eləməyəcək. Yox. Eləməyəcək. Niyə? Ona görə ki, onlar sinə dəftərdir. Sinə dəftərdir. Yəni onları sən neynim necə eləməyə gözləmək istəyirsən də, sən gələk 2 gün onlara qulaq asın. Bunu da ala bilərsən, arada ayrı qulaq asın dedilər. Rəhmətli Azaflı Müşahin Hüseyin. Şələbələri şəhək. Maşallah. İcazənizlə, mən gedim bir aşıqlara yaxınlaşım. Sizə xoş istirahətlər, qardaşlar. Şad oldum. Oldu, sağ olun, görüşər, inşallah özünüzdə müqayət olur. Mən gedə gəlim də tez-tez. İşlər güzər, sağ olun, sağ olun, var olun. Sağ olun, adınız necə oldu məlum? Ədavət müəllim, ədavət aşıqlıq sənətinə də qulluq edirəm. Mən sizin verişlərə çox baxmışam. Çox sağ olun. Köndələn verişi çox güzəl verişi. Təşəkkür edirəm, təşəkkür edirəm. Məlum, ümumiyyətlə, bana neçə ildir siz sazda ifa edirsiniz? 30 ildən çox. 30 ildən çoxdur. Yəni, özünüz haradasa işləyirsiniz, yoxsa? Mən müəllim işləyirəm, mən də aşıqlı sənətinə qulluq edirəm. Allah yaxşı. Bir, ondan bir cıngılladın, bir o səsini eşidək biz. Məlim, bax, sizə bir sual vermək istəyirəm. Buyurun. Deyirlər ki, aşığın sözü qutaranda neynim, neynim deyər. Eşitmişsə onu? Məlum, mən bilən yaxşı aşığın sözü qutarmaz. Yaxşı aşığın sözü qutarmaz. Ola bilər ki, o neynim, müəyyən güllər var, onu vurur, o şirini yaratmaq üçün. İndi bir aşıq qardaşımız var, ona zəng eləmiş, gəlsin. Ona soruşaraq, gör, aşığın sözünə bax qutarır. Aha. Yəni, indi siz fikirləşdiniz ki, aşıq neynim, neynim demir də, yoxsa? Toz aşıqlar məskənidir. Aşıqların məktəbidir, aşıq məktəbidir Tovuz. Olar mı bir şeyir deyəm ki, o Tovuzun gələn qonaqları xoş gəlir. Niyə olmur ki, buyurun, məli, buyurun. Qonaq qardaş, aşıq qardaş, saza hörmət, sözə hörmət Tovuzdadır. Şirin məclis, şirin gülüş, şirin söhbət Tovuzdadır. Xəyyat Mirzə Sinə Dəftər bizdə dahi ustaların adıdır. Xəyyat Mirzə Sinə Dəftər, Hüseyin Nəcəf Dildə Əzər, Mirzə Əsəd, İmran Əkbər, İncəsənət Tovuzdadır. Ay incəli yazılandır, könüllərdə işıq yandır. Adamlar bax, lah, can hacandır, səmimiyyət Tovuzdadır. Bir daha xoş gəlirsiniz. Çox sağ olun, müəllim, təşəkkür edirik. Aşıq Arif Məmmədov. Aşıq Arif Məmmədov. Böyük Ştab bölgəsi, Tovuz rayonu Böyük Ştab bölgəsindir. Çox gözəl, siz? Cəmiyyət Abbasov, Çeşməli. Çeşməli. Öz rayonu Çeşməli kəndi. Balamanın fasisi. Məlim, sizə bir sual vermək istəyirəm. Deyirlər ki, aşığın sözü qutaranda neynim neynim deyər. Eşitmişsiniz o məsəli? Bəli, bəli. O nəyə görə deyirlər? Ona görə ki, o şeirə yaraşıq vermək üçün. Hadi. Arxasından deyirlər, leyli leyli və yaxud neylim neylim. Elədir. Sözə naxş vurmaq. Bəzək. Bəzək vurmaq. Məlim, bəlkə deyirəm, bir ifa eləyəsiniz, bir aşıq, amma burada yox. Bu aşağıda qəşək çay gedir. Bəlkə deyirəm, düşək o çayın qırağına. Onlar elə həm mənzərəli, həm ləzzət. Buyurun, buyurun, buyurun. Buyurun, gəlin, məlim. Əvət, gör nə qəşək yerə gəlib çatdıq biz. Bura mənə elə gəlir ki, ən ləzzətli yerlərdən biri olar. Həm sərinliyi var, həm maşallah görürsünüz ki, burada çaylaq var. Bax, belə istəməşəsələr, özünüz görürsünüz ki, gəlib bax, biz Tovuzda ən səfalı yerlərdən birinə gəlib çatmışıq və burada çay bir tərəfdən axır və aşıqlarımız da gəlib. İndi görək, aşıqlarımızın hansı neynim, neynim deyir. Əsas mənə o baraqlı ki, görün bu aşıqın sözü qutarır, yoxsa qutaran kimi neynim, neynim deyir, yoxsa deyir. Başlayaq, məllim. Ya Allah, başlayaq.
çadır çadır. Çox gəzmişəm özüm dağlar, özüm dağlar, özüm dağlar. İlhamını sizdən alır. Mənim sazım, sözüm dağlar, gözəl dağlar, gözəl dağlar. Ay, çox sağ olun, təşəkkür edirəm. Bax, mən belə başa düşürəm ki, burada, yəni indi sizin bunun adı nə idi sinifə ilə? Dubeyti havası. Dubeyti havası. Yəni mən elə gəlir ki, burada dayanmaq olmaz. Səhərə qədər bunu ifa eləmək mümkündür. Davam elətdirmək mümkündür. Bəs yaxşı, o neynim neynim yeri var ha. O var ümumiyyətlə. Yəni elə bir mahnı var ki, orada neynim neynim deyilsin. Yəni o mahnının içində deyilsin. Yox. Axırını naxış vurmaq üçün demək olar. Naxış vurmaq üçün. Ya neyli, neyli, ya neylim, neylim. Bir dənə naxış vurmaq üçün deyin də onu. Naxış vurmaq üçün. Yəni ki, musiqiyə biraz rəng qatmaq üçün neynim neynim deyilməlidir. Hə. Ha belə bir qonağam bu dünyada. Bir gün ömrüm gedər bada, gedər bada, gedər bada, gedər bada. Vurğunu da salar yada. Qarlı bizim dağlar, Leyla, Leyla, Ərkə Leyla, Körpə Leyla, Qadağal. O yerlə neynim neynim də demək mümkün idi də. Olar bəli. Neynim neynim, neynim neynim. Ağala neynim, asona neynim, asana neynim, Qadağal. Belə yağın yerlər yaylağırsan Cavanım övrəlirsən Övrəlsən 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 Hər şeyini oynağırsan Hər şeyini oynağırsan Yaşasın Yaşayacaklar Çox sağ olun, çox sağ olun müəllimlər. Sizə dəri təşəkkürümü bildirirəm. Bax belə əziz tamaşaçılar, özünüz də gördünüz ki, biz çəkib sizə təqdim elədiyimiz məsələ bu məsələ idi ki, deyirlər ki, aşığın sözü qutaranda neynim neynim deyər,
Amma özünüz gördünüz ki, bax bu aşıqlar heç bir neynim neynim demədi. Çünki bunlar sənətkardılar və özünüz də eşitdiniz ki, neynim neynimi kimlər deyir. Yəni neynim neynimi mahnıya şirinlik, mahnıya naxış vermək üçün deyirlər və deyirlər ki, bu neynim neynimi bu sənətə təzə-təzə başlayan adamlar, söz ehtiyatı az olan insanlar neynim neynim deyə bilər. Bugün bu qədər, növbəti verişlərimizi mütləq izləyin. Biz Tovuzdan çəkib sizə təqdim elədik. Bax bu gözəl məsəli. Bugün bu qədər, özünüzlə müqayət olun. Sağ olun.